indi. Görək də. Sizin bəzi yox, bunlar dövlət təşkilatıdır, düzdür. Sekundoçku, ani bunlar svobodna giriş olmalıdır. Niyə giriş yoxdur? İcazə ver, mən sənə cavab verim. Bizdə sünnətdə bizim telefonu qoy, ayaqqabılarını çıxar, bakil deyir, pajalsta. Sizin hansı ki suallarınız var? Sözü cümləni deyir, siz onu qulaq asın. Ben de yok, ben 100 defa kulak açmışım. Ben dedim polis burada neyi görüyor? Pardon. Cevap verin. Cevap verin. Sizin hansı ki sualınız var? Biz bu kanunsuzluklar dayandırılmalı. Hansı kanunsuzluk var? Kanunsuzluklar odur ki, bunlar ilk önceden bu açılandı bu təşkilat. Bak bura, qayığı mərkəzi. Adı nədir buranın? Toplan heyvanları qayığı mərkəzi. Açılanda hər yerdə xəbərlər yayıldı, şuarlar verildi. Hətta özümüzə ayrı-ayrılıqda bizə dedilər ki, könüllərə ihtiyacımız olacaq. Gəlin bizlərə kömək edin, heyvanlar toplanılacaq. Normal praktikada, dünya praktikası toplanmaq, iti tutmaq, gətirib onu yerində müayinə etmək, qısırlaşdırmaq, peyvəndin vurmaq, geri yerinə qaytarmaq. Bu, dünyanın normal praktikasıdır. Bir, iki həftə bunlar bu normativlara uyğun güya ki, hörmət elədilər. Yəni, sonradan artıq bütün heyvanlar, tutulan heyvanlar nəmalum bir istiqamətdə harası götürülür. Maraqlısı odur ki, qulağında ideya, həftə çiftləri də ideyanın çiftləri olan heyvanlar da yıxılır, apalır. Niyə? Deməli, ideya bunları toplayıb, qısırlaşdırıb, peyvəndləyib, yəni bunlara vəsait xərcləyib də dövlət büdcəsindən. O vəsaiti xərcləyib, yenə də təzdən buraxsın təbiətə. Yəni, bu itlərə toxunulmazdır. Bunlara ehtiyac yoxdur ikinci dəfə bunları götürmək, harasa aparmaq. Niyə görə toplan, onları da yığır, aparır. Biz sual verəndə ki, haradadır bu itlər, bizə heç kim bir cavab vermir. İçəridə it yoxdur gördüyünüz kimi. İçəridə 17 dənə valiyer var. Ondan artıq valiyer yoxdur. Haradadır bütün bu itlər? Hara eləyiblər bütün itləri? Bizim də sualımıza cavab vermirlər ki, hara gedir bütün bu itlər? Hara aparırlar bu itləri? Qayğı mərkəzinin sahibinə müraciət eləmişsiniz? Nəinki qayğı mərkəzinin sahibinə? Bütün sosial şəbəkələrdən tutmuş medialara qədər hər yerdə bu suallar verilib. Birbaşa özlərinə də suallar verilib. Hər yerdə bu suallara cavab tapa bilmirik. Cavab nə olur? Cavab heç nə, heç kim. Cavab budur. Gördüyünüz kimi bir eşalon polis, sanki bura bir strateji obyektdir. Biz gəlmişik dövlətin strateji obyektinə zərər toxundurmağa və s. Bura sanki qayğı bu qədər, valla bu saat biz geçsək, bu saat hər hansısa bir nazirliyin qarşısına bu qədər polis ora toplayıb yığmayacaqlar. Nazirliyi bu qədər qorumurlar, niyə nə qədər buranı qoruyurlar? Niyə? Nə var axı burada gizləniləcək bir şey ki, bunlar bunu qoruyurlar? Mən əminəm, Leyla xan bunu bilmir və istəmirdi bunu. O bunu yaratmışdı bizlər üçün. Həm heyvanlar üçün, həm də bizlər üçün, biz könüllər üçün. Gəlin, köməyin, əlbir olun. Təşviş toplanma konkatı götürüb geri qayıcam. Jurnalistəmə. Mən jurnalistəm. Jurnalistəmə bildim. Gönlədirim. Bir də yerinə gəl. Talanət! Talanət! Mətbuat! Talanət! Mətbuat! Talanət! Mənə aparsın! Mənə aparsın!